Neçə hörmətli forum iştirakçıları, əziz qonaqlar, sizi Şuşada salamlamaqdan böyük məmnunluq duyuram. Azərbaycan mətbuatının 147-ci il dönümü mətbuatımızın nümayəndələri və xaricdən gələn dostlarımız da burada qeyd etmək həqiqətən böyük xoşbəxtlikdir. Bu Allah Taala'nın bizə qismət elədiyi bir uğurlu bir anlardır. Bu illər ərzində Azərbaycan mətbuatı jurnalistika prinsiplərinə sadiq qalaraq onları həm yaşadıb, həm də inkişaf etdirib. Mətbuatımız yaşadığı gündən ümumilikdə media funksiyalarını, cəmiyyəti informasiya ilə təhsis etmək, marifləndirmək, cəmiyyətin aynası olmaq kimi fəaliyyətini yüksək səviyyədə yerinə yetirməyə çalışıb. Eyni zamanda məqsədlər sırasına ölkəmizin reallıqlarını dünyaya çatdırmaq da əsas yer tutub. Bu da Azərbaycan xalqının haqsız müharibələr, ərazi iddiaları, qırğınlara məruz qalması kimi acı tarixi hadisələrlə sıx bağlı idi. 20-ci əsrin əvvəllərində Azərbaycan Demokratik Respublikasının qurucuları ölkənin reallıqları barədə dünyaya xəbər yaya bilmək üçün ən yaxşı mənada Azərbaycan həqiqətlərini, Azərbaycan yeni qurulmuş dövlətin, xalq cümhuriyyətinin əldə etdiyi nailiyyətləri dünyaya çatdırmaq, həm də onların məruz qaldığı bu acı günləri dünyaya yaymaq üçün 1920-ci ildə ilk xəbər agentliyi Azərtaç, Azərbaycan Dövlət Teleqraf Ajansını yaratdılar. Demək olar ki, bu tarixdə də Azərbaycanın dünya informasiya məkanı çıxışı başlayır. Yəni bizim müstəqil Azərbaycan dövlətimizin ilk çıxışı da elə həmin gündən başlayır. Agentliyin yaradılması barədə qərarda da və onun haqqında gedən uzun aylar ərzindəki müzakirələrdə də informasiya dünyaya çıxmaq və informasiya mübadiləsi aparmaq demək məsələlərinə həmişə geniş yer verilirdi. Bunun üçün onlar əsaslı sürətdə çalışırdılar ki, yaxşı avadanlıqlar alsınlar və o dövrün ən yaxşı avadanlıqları da teletayplarıdır, teleqraflarıdır və ya dövlətin də imkanı yoxdur, amma hər halda o vaxtlar dövlət, xalq cümhuriyyəti bu vacib məsələyə pul ayırmağa demək önəm verdi və bir neçə avadanlıqla Azərtaç öz xəbərlərini dünyaya çıxarmağa başladı. Düz ilk xəbər agentliyi Respublikada cümlətən 2 ay fəaliyyət göstərdi. Cəmi, bəli, 2 aya yaxın fəaliyyət göstərib. Amma bu 2 ayın özündə də Azərbaycan hər halda dünyaya öz sözünü çatdırmağa nail olub. Bu bizim üçün böyük bir nailiyyət idi. Bunu qiymətləndirmək lazımdır. Yəni 70 il biz dəmir pərdə arxasında qaldıq. Bu bizə böyük nədir? Ərəldə bunların mənfi cəhətləri o dərəcədə çoxdur ki, ən az əldə etdiyimiz o xırda, o dövrdə də müəyyən nailiyyətləri heç dilə gətirməyə əsas qalmır. Amma bütövlükdə o dövr ki, o dövrün özünün müasir media tendensiyalarını biz demək yaratmağa, o dövlət özü, o dövrün adamları onun əsasını qoymağa nail oldular. Yəni ilk qığılcım da olsa burada var idi bu. 20-ci əsrin əvvəllərində olduğu kimi xalqımız yenə də tarixi sınaqlara çəkildi 20-ci əsrin əvvəllərində. Ermənistanın Azərbaycana qarşı torpaq iddiası, nəticə olaraq 1-ci Qarabağ müharibəsi, soyqırımları, 1 milyon insanın demək qaşqın köşkün düşməsi, faktlar o qədərdir ki, onları saymaq da mümkün deyil. O qədər acı hadisələrlə doludur ki, bunlar. Amma hər halda bu hadisələri dünyaya çatdırmaq mediamızın əsas işiydi. Lakin bunun üçün imkan yox. Biz blokada şəraitindəydik. Bu Allah Tanrının öz tanrı payı idi ki, məhz o dövrdə Ulu Öndər Heydər Əliyev Azərbaycanın o ağır günündə parçalanan, dağılan, məhv olan günündə Heydər Əliyev xalqın təkidli tələbi ilə, bəli, xalqın təkidli tələbi ilə Azərbaycana gəldi. İndi hər halda bizim sahə ilə əlaqədar ki, mən deyə bilərəm ki, məhz Ulu Öndərin hakimiyyətə qayıtdıqdan sonra ilk addımlarından biri də medianın, Azərbaycan haqqında xəbərlərin, medianın dünya ilə əlaqələrinə, o cümlədən xəbərlərin dünyaya çatdırmasına xüsusi diqqət yetirdi və mən fəxrlə deyə bilərəm ki, Heydər Əliyev bunu Azərtacdan başladı. Heydər Əliyev demək olar ki, Azərtacın gündəlik hər bir xəbəri ilə maraqlanırdı, hər bir hadisəsi ilə, hər bir işi ilə maraqlanırdı və belə hesab edirdi ki, və belə demək, bir tapşırıq qoymuşdu ki, biz qısa müddətdə dünya arenasına çıxmalıyıq. Bəli, məhz Ulu Öndər, Heydər Əliyevin
tövsiyesi, rehberliği gösterdiği yol sayesinde Azertaş faaliyetinde beynəlxalq əlaqələrin demek bütün faaliyetin bir esas hissəsini o yönə yönetti ve biz fəxrlə deyə bilərik ki, burada çok yaxşı uğurlar elde olundu. Mesela 2004-cü ildə Heydər Əliyevin tövsiyəsilə Azertaş dünyanın 34 ölkəsinin 4 ayetini öz ətrafında birləşdirən Asiya Sakit Okyan ölkələrinə Xəbər Agentlikləri Təşkilatına üzv oldu. Və biz orada çox, bəli, Heydər Əliyev özü məsləhət görmüşdü ki, biz o anıya çıxaq. Çünki oradan müsəlman dövlətləri çoxdur. Həm də Azərbaycana dəstək verən ölkələr çoxdur. Və biz bu xəttlə Avropa Xəbər Agentlikləri Təşkilatına və digər təşkilatlara çıxa bilərik. Və həyat göstərdi ki, bu öz, formulun özü də çox dəqiqdir. Və dəqiq oldu ki, biz təsəvvür edin 2004-cü ildə biz o anaya üzv olduq. 2004-dən sonra, 3 ildən sonra mən artıq orada bir öz idim. Daha 3 ildən, 3 ildən sonra mən artıq orada vitse prezident idim. Həm de bunlar beləsiniz ki, gizli səs vermə yolu ilə olmuşdu. Və ən böyük uğurdan biri oldu ki, biz bəli o anada yerimizi möhkəmləndirən kimi Avropa ölkələri xəbər agentliyi təşkilatlarına üst tutduq. Biz o maniyələri sürətlə qıra bildik. Yenə deyirəm, burada mənim şahidlərim də, Giboy da buradadır, Qusman da buradadır və bugün burada xaricdən gələn qonaqların böyük əksəriyyəti Azərbaycanın tərəfdaşı olduğu əməkdaşlıq edir. Onlar bunu təsdiq edə bilər. Lakin biz o maniyələri qırdıq. Və maniyələri qırdıq və Azərbaycan keçmiş Sovet ölkələri arasında İTARTAS, Ukrinform və Azərbaycan o təşkilatı üzv ola bildi. Və Azərbaycan həm də Azərbaycan həm də Avropa ölkəsi olmadan bu təşkilatı üzv oldu. Və biz artıq 14 ildir bu təşkilatın ən fəal üzvlərindən biridir. Beynəlxalq əməkdaşlıq fəaliyyətində Azərbaycan və Milliyyət Azərbaycan mediasının tarixində mühüm hadisə kimi mən 2016-cı ildə Bakıda Dünya Xəbər Agentləri Konqresinin və Asiya Sakit Okyanı Xəbər Agentləri Təşkilatının birgə toplantısının keçirilməsi Azərbaycan mediası tarixində cəsarətlə deyə bilərəm ki, ən mühüm hadisədir və bununla da Azərbaycanın və Azərbaycan adı dünya mediası tarixində əbədi yazıldı. Dünyanın bütün qitələrini əks etdirən, təmsil olunmuş 100-dən çox ölkənin ən nüfuzlu ölkələri. Xəbər agentlikləri rəhbərləri. Yəni burada kimlər yox idi? Associated Press də buradadır, Reuters də buradadır, Reuters də buradadır, Xinhua da buradadır, Yonhap da buradadır. Hamısı. Bəli. Və bu səs vermədə iştirak etdilər və Azərbaycan yetkililiklə iki nəhəng təşkilatına mətbuat tarixində nadir olan hadisə kimi iki təşkilata 3 il sədrliyi etdi. Və Azərbaycan sədrliyi dövründə də bu təşkilatda nizamnaməsində yeniliklər oldu. Bəli, biz orada xeyli dəyişikliklər elədik, özü böyük səs vermi ilə təşkil elədik. Məsələn, Dünya Konqresində şuraya sədr mavini yaratdıq. Düzdürmü? Bir tane filə saçıqsın sədri, demək ki, orada bir nədir, sədr oldu, Hacı Sanoviç Qusman, demək orada mavin oldu. O cümlədən o anan həyatında Azərbaycan təklifi ilə bir çox uğurlu, demək, dəyişikliklər oldu və demək olar ki, o dövrü biz, dünya mətbuatının nəhəngləri, bizim dostlarımız çox, demək, uğurlu dövr adlandırırlar. Ümumilikdə Azərbaycan hazırda 11 beynəlxalq regional təşkilatın informasiya platformasının bir çoxlarının rəhbər orqanlarında var və bir çoxlarında da o təşkilatlarda üzvüdür. Qeyd etmək lazımdır ki, Xəbər Agentliyinin informasiya təhsilatı üçün funksiyası ilə yanaşı, beynəlxalq fəaliyyəti də önəmli bir istiqamətdir. Bu həm təcrübə mübadiləsidir, həm xəbər mübadiləsidir, həm qarşılıqlı dəstəkdir, bir-birinin təcrübəsini öyrənməkdir. Dünya, demək, qlobal media həyatında baş verən yeniliklərin tətbiqi üçün həm də yaxşı bir fürsətdir. Azərbaycan, mən bir məsələni gərək bilsək deyəm ki, Azərbaycan və Aztv-nin jurnalistləri Məhərrəm İbrahimov və Siraj Abuşov öz vəzifə borçlarını yerinə yetirərkən, demək, həlak olarkən erməni faşistlərinin minasına düşər olarkən də mən sizə deyim ki, bizlə dostluq edən, Azərbaycanla tərəfdaşlıq edən, əməkdaşlıq edən bir çox beynəlxalq mediasının təşkilatlar ona bizə dəstək verdilər. Mən böyük minnətdarlıq istəyirəm. Avropa, dünyanın 30-dan çox ən nəhəng Avropa təşkilatlarının özündə birləşdirən, agentlər özündə birləşdirən Avropa Xəbər Agentlikləri Təşkilatı birinci növbədə o bizə dəstək verdi və mən böyük minnətdarlıqla cənab Giboyə minnətdarımı bildirirəm ki, Azərbaycan bu sahədə işinə ən yaxşı dəstəyi məhz Giboy vurdu və o bugün mənim demək xahişimlə də bax, bu təşkilata böyük həvəslə gəldi və heç nədən çəkinmədən, heç bir maniyədən qorxmadan
geldi ve burada da Şuşa'da çıkış edildi. Ona göre de ben Cenab-ı Hürmetli Başkatip, ben size öz minnettarımı bildiririm. Medyanın beynəlxalq əməkdaşlığında uğurlu olan peşəkarlıq, jurnalist qanunlarına sadiqliyi, yeni texnologiyaların tətbiqi, etibarlı xəbər mənbəyi, imicinin qorunması kimi amillərdən də çox asılıdır. Sosial media dövründə etibarlı xəbər mənbələrinə ehtiyac durmadan artır. Bu səbəbdən media qurumları, xüsusilə də xəbər agentləri, xəbər istehsalında təcrübəsi olan informasiyaları dəqiqliklə seçib tərəfdaşlarına çalışmağa həmçə böyük üstünlük verirlər. Müasir dövrün tendensiyaları digər tərəfdən mətbuatın beynəlxalq əməkdaşlığının vacibliyini şərtləndirən amillərdən biri kimi çıxış edir. Dünyanın hər yerində media qurumlarının bir növ beynəlxalq strukturlarda cəmləşməsi böyük önəm daşıyır. Bu həm praktik və yaxud da dediyim ki, həm praktik üçün lazımdır, həm də nəzəri biliklərin toplanmasında çox əhəmiyyəti var. Bu səbəbdən də Azərbaycan media subyektlərinin beynəlxalq informasiya qurumlarında təmsilini mən uzun illər mətbuatda işləyən bir adam kimi çox vacib və günün ən vacib hadisəsi hesab edirəm. Və böyük qürur üstünə deyirəm ki, bugün Medyanın İnkişafı Agentliyi, çox hörmətli Hikmət müəllimin rəhbərliyi ilə belə gözəl bir forum ərsəyə gətirdi və həqiqətən bu forum nümunə olan bir forumdur. Bu forum Azərbaycan həqiqətlərinin dünya açılmasında yeni bir tendensiya, yeni bir xətlər yaradacaq və mən, həm də mənim üçün çox yaxşı bir haldır ki, burada işte iştirak edən xarici agentliklərin rəhbərlərində iştirak edən nümayəndələri, demək olar ki, əksəriyyəti Azərbaycanla tərəfdaşı olan, əməkdaşlıq etdiyi agentliklərdir. Bu da mənim üçün böyük şərəfdir. Düşünürəm ki, Azərbaycan mediasının beynəlxalq əlaqələri indi daha fəaldır, indi daha genişdir. Əminəm ki, media sahəsində həyata keçirilən islahatlar, tətbiq edilən yeniliklər, mətbuatın beynəlxalq əməkdaşlığının daha da genişlənməsinə imkan yaradacaq. Təşəkkür edirəm. Biraz geniş olduğu üçün üzrünü hesab edirəm. Minnətdaram.